Zeydoğan da Emircanov'un bu cəhdi də nəticə verməyəcəkdi. Burada isə Şeyc dədələnir Tonkara. Topa yələnmək istədi və indi şey içində zədəsinin ciddi olduğu təsəvvürü yarandı onun hərəkətlərindən. İndi epizodun təkrarında biz nə baş verdiyini dəqiq görəcəyik. Epizodu izləyək. Qurbanov topa toxunmur. Bir də izləyək görək. Çox pis düşdüyümü Şaranovun adı var. Hakim burada indi cəzalandırmaq üçün vərəqələri onun əlində görürük. Tonkarıya sarı vərəqə göstərilir və sonra da qırmızı vərəqə. Bəli, görüşün sonunda adidən